Salam, bugün o bu evezliklerinden sonra ne zaman virgül koyulur, ne zaman koyulmur biz bunları öğreneceğiz. Bunun için evvelce kaydanı hatırlayaq. O bu evezlikleri cümlede mübtəda vəzifəsində çıxış edərsə, o bu evezliklerinden sonra isim, sifət, say ve zərf gelirse bu zaman virgül koyulmalı. Bildiğimiz kimi o əvəzliyi həm şəxs, həm də işarə əvəzliyidir. Yəni bunları yalnız cümlə və ya söz birləşməsinin tərkibində müəyyənləşdirmək olur. Bu əvəzlik işarə məqsədi ilə işlənərək cümlənin təyini olarsa işarə, mübtəda və ya tamamlıq vəzifəsində işlənərsə şəxs əvəzliyidir. Əgər mübtəda vəzifəsində çıxış edirsə və bu əvəzliklərdən sonra isim, sifət, say gəlirsə, zərf gəlirsə, bu zaman virgül qoyulur. Məsələn, o rəfdən kitab götürdü. Burada o əvəzliyindən sonra gələn rəf sözü isim olduğu üçün o əvəzliyindən sonra virgül qoyulub və mübtəda vəzifəsində çıxış edib. Bu cümlədə şəxs əvəzliyi kimi işlənib. Bu igidcəsinə bir hərəkət idi. Bildiyimiz kimi igidcəsinə sözü zərfdir. Zərf olduğu üçün bu əvəzliyindən sonra virgül qoyulub. Eyni ilə digər cümlələrdə də dördüncü sözü say, çalışqan sözü isə sifət olduğu üçün o əvəzliyindən sonra virgül qoyulur. Məsələn, o dördüncü sinifdə oxuyur. Oxuyur nədir? Oxuyur kim? O. Bu cümlədə o əvəzliyi şəxs əvəzliyidir və mübtəda vəzifəsində çıxış edib. Və o sözündən sonra say gəldiyi üçün biz o əvəzliyindən sonra virgül qoymuşuq. Əgər o bu əvəzlikləri cümlədə təyin olarsa, həmin əvəzliklərdən sonra virgül qoyulmur. Məsələn, o çanta mənimdir. Hansı çanta? O çanta. Burada çantaya işarə edilir, yəni işarə məqsədi ilə işlədilir və cümlə özü kimi təyin rolunda çıxış edir. Bu küçədə yeni ağaclar əkildi. Hansı küçədə? Bu küçədə. Bəli, burada da işarə məqsədi ilə işlənib və ona görə də biz bu əvəzliyindən sonra virgül qoymuruq. O və bu əvəzlikləri mübtədə olarsa və onlardan sonra fe'l, əvəzlik, kömək nitqələr gəlirsə, bu zaman virgül qoyulmur. Bəli, biz biraz əvvəl dedik ki, mübtəda vəzifəsinə çıxış edirsə virgül qoyulur, lakin hansı hallarda isim, sifət, say, zərf gələrsə. Lakin mübtəda vəzifəsində çıxış edib özündən sonra fe'l, əvəzlik və köməkli nitqələri işləndikdə virgül qoyulmur. Məsələn, o danışmır. Danışmır nə etmir? Danışmır. Kim o? Bu cümlədə o mübtəda vəzifəsində çıxış edir, lakin o əvəzliyindən sonra fe'l gəldiyi üçün biz burada virgül qoymuruq o əvəzliyindən sonra. Və yaxud da ki, bu lap yerinə düşdü. Burada bu əvəzliyindən sonra lap köməkli nitqəsi gəldiyinə görə biz bu əvəzliyindən sonra virgül qoymuruq, lakin bu cümlədə də bu əvəzliyi mübtəda vəzifəsində çıxış edib. Həmçinin o oxumaq üçün şəhərə getdi. Bu mənə tanış gəlir. Üçüncü cümlədə, yəni o oxumaq üçün şəhərə getdi, burada da özündən sonra fe'l gəlib. Dördüncü cümlədə isə qaydada da deyildiyi kimi bu əvəzliyindən sonra mənə əvəzliyi gəldiyi üçün biz bu əvəzliyindən sonra virgül qoymuruq. Lakin nə mənə tanış gəlir bu? Yəni dördüncü cümlədə də bu mübtəda vəzifəsində çıxış edib. Lakin bir daha təkrar edirəm, özündən sonra əvəzlik gəldiyi üçün virgül qoymuruq. Lakin bir istisnalıq təşkil edən halımız var ki, biz dedik ki, köməkli nitqələr gələrsə virgül işləmir. Lakin modal sözlər gəldiyi zaman o bu əvəzliyindən sonra virgül qoyulmalıdır. Çünki biz bilirik ki, modal sözlərin hər iki tərəfində virgül qoyulur. Yəni bu virgül əvəzliyə yox, modal sözə aiddir. Məsələn, o əlbəttə gələcək. Biz əlbəttə sözün hər iki tərəfində virgül qoyacağıq. Çünki əlbəttə sözü modal sözdür. İndi isə öyrəndiyimiz qaydanı testlər üzərində tətbiq edək. Birinci cümlə. Hansı cümlədə o əvəzliyindən sonra qoyulmuş virgül işarəsi doğru deyil? A variant. O məğrur bir vəziyyət aldı. Bu da doğru qoyulub, çünki o əvəzliyindən sonra sifət gəlib.
düzgün cevap B variantı olacaq. Yəni o oxumalı idi. Biz biraz əvvəl qeyd etdik ki, əgər o əvəzliyindən sonra fel gələrsə, o zaman virgül qoyulmamalıdır. Deməli B variantında o əvəzliyindən sonra fel gəldiyi üçün B variantı doğru deyil. Daha sonra ikinci cümlə. Hansı cümlədə o əvəzliyindən sonra qoyulmuş virgül işarəsi doğrudur? O gün gələcək. Burada o gün bugün ifadələri birlikdə işlənir. Burada işarə məqsədilə işlədi və burada o işarəsindən sonra virgülün qoyulması yanlışdır. B variant. O işləmir, oxuyur. Biraz əvvəl də qeyd etdiyim kimi, o əvvəlindən sonra fel gəldiyi üçün virgül qoyulmamalıdır. C variantı. O da bizim günümüzdədir. Burada o əvəzliyindən sonra da bağlayıcısı gəldiyinə görə virgülün qoyuluşu yanlışdır. Çünki biz dedik ki, əgər o bu əvəzliyindən sonra kömək nitqsələri gələrsə, virgül qoyulmur. D variantı. O artıq sağalır. Burada da yanlışdır. Çünki o əvəzliyindən sonra kömək nitqsəsi gəlib. E variantı isə o anamın rəfiqəsidir. Bəli, burada isə virgülün qoyuluşu düzgündür. Anamın rəfiqəsidir. Kim o? Üçüncü cümlə. Hansı cümlədə o əvəzliyindən Üçüncü sual, hansı cümlədə o əvəzliyindən sonra virgül işarəsindən istifadə edilə bilər, istifadə edilməyə də bilər. Yəni, bu sualın mahiyyəti ondan ibarətdir ki, o əvəzliyi bu cümlələrdən birində həm təyin kimi, həm də mübtədə kimi çıxış edə bilər. O, yaşıl meydançada uşaqlar üçün, o yaşıl meydança uşaqlar üçün düzəldib. Hansı yaşıl meydança? Bu cümlədə yalnız işarə məqsədi ilə istifadə oluna bilər. Ona görə də biz burada virgül istifadə etməməliyik. O səni çoxmu sevindirdi? Burada virgül qoyulmayacaq, çünki dedim ki, o bu əvəzliyindən sonra əvəzlik gəlirsə, bu zaman virgül qoyulmur. O əvəzliyindən sonra səni əvəzliyi gəldiyi üçün odan sonra virgül qoyulmur. C variantında isə o əvəzliyindən sonra da bağlayıcı kömək nitqsəsi gəldiyi üçün virgül qoyulmur. D variantı. O, şairin yeni şeirlərini bloknota yazdı. Burada o əvəzliyini həm işarə məqsədi ilə istifadə edə bilər. Yəni, həm təyinli onda çıxış edəcək, həm də mübtədə vəzifəsində işlənənə bilər. Yəni, şəxs əvəzliyi kimi. Məsələn, əgər desək ki, yazdı nə idi? Yazdı. Kim yazdı? O yazdı. Əgər biz şəxs kimi düşünsək, virgül qoya bilərik. Çünki özündən sonra gələn şairin sözü də elə isimdir. Və yaxud da ki, əgər desək ki, o şairin yeni bloknot şeirlərini bloknota yazdı. Yəni, mən hər hansı bir şairi göstərib, o şairin, bu şairin əgər deyirəmsə, burada isə təyin məqsədi ilə, işarə məqsədi ilə işlədilir və cümlə özü kimi təyin olur və təyin olduğu zaman isə biz virgül istifadə edə bilmirik. Yəni, D variantında həm virgül qoyula bilər, həm də qoyulmaya bilər. Dördüncü cümlə, hansı cümlədə o əvəzliyindən sonra virgül işarəsindən istifadə edə bilər, edilməyə edə bilər. Yəni, cümlədə mübtədə və ya təyin rolda çıxış edib etməməsindən asılı olaraq, o əvəzliyindən sonra virgül qoya da bilər, qoyulmaya da bilər. Mən səndən o qələmi istəyirdim. Burada yalnız işarə məqsədilə işlədilir və virgül qoyulmur və cümlədə təyin kimi çıxış edir. O kitabı mənə ver. Burada da yalnız işarə məqsədilə işlədilir. Hansı kitabı? O kitabı. C. O gün sən gəlməmişdin. Biraz əvvəl dediyimiz kimi o gün bugün ifadələri birlikdə işlədilir. Yəni C variantı da düzgün deyil. O bağda işləyirdi. Düzgün cavab D variantı. Nə üçün? İşləyirdi. Nə edirdi? İşləyirdi. Kim işləyirdi? O işləyirdi. Burada işləyəni bir şəxs olaraq düşünürüksə, yəni o işləyirdi, kim işləyirdi? Bu zaman olur, mübtədə vəzifəsində çıxış edir, şəxs əvəzliyi kimi o çıxış edir burada. Əgər o bağda işləyirdi və ya da bu bağda, hansı bağda, o bağda deyirəmsə, yəni hansısa bir bağı göstərərək, işarə edərək göstərirəm ki, o bağda işləyir, bu isə olur, işarə əvəzliyi və təyin rolunda çıxış edir.
5-ci, hansı cümlədə bu əvəzliyindən sonra virgül olmamalıdır? Düzgün cavab burada gördüyümüz kimi A variantıdır. Biraz əvvəl dediyim kimi, o gün, bugün ifadələrindən, birləşmələrindən sonra virgül, onları birlikdə işlədilir. Ona görə də bu əvəzliyindən sonra virgül qoyulmamalıdır. Altıncı sual, o əvəzliyindən sonra qoyulmuş virgül işarəsi hansı bənddə doğrudur? A variantı yanlışdır, çünki o əvəzliyindən sonra da kümək nitqisəsi gəlib. Dediyimiz kimi, kümək nitqisəsi gələrsə, virgül qoyulmur. Artıq o günlər geridə qalmış. Hansı günlər? O günlər. Burada isə işarə məqsədilə işlədilib. İşarə məqsədilə işlədiyi zaman təyin rolunda çıxış edir və virgül qoyulmur. Burada yanlış qoyulub. O şənbə gecəsi, o qətil günü. Hansı şənbə gecəsi, o şənbə gecəsi. Hansı qətil günü, o qətil günü. Burada da qoyuluşu yanlışdır. Düzgün cavab D variantı olacaq. O, həyatın bərkini, boşunu görmüş adamdır. Kim? O. Burada isə o, şəxs əvəzliyi kimi çıxış edir və mübtədə rolunda işlənib. Həyatın bərkini, boşunu görmüş adamdır. Kim? O. Adamdır kimdir? Adamdır kim? O. Necə adamdır? Həyatın bərkini, boşunu görmüş. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? A variantına baxaq. O heç dəyişməyib. Burada o əvəzliyindən sonra kömək nitqisəsi gəldiyinə görə virgül qoyulmamalıdır. O kəndə getdi. Burada həm qoyula bilər, həm də qoyulmaya bilər. Getdi nə etdi? Getdi. Kim o? Əgər biz belə düşünsək şəxs kimi, bu zaman mübtəda rolunda çıxış edəcək və virgül qoyulacaq. Və yaxud ki, o kəndə getdi. Hansı kəndə getdi? O kəndə getdi. Əgər hər hansı bir kəndi işarə edərək, xüsusən bir kəndi, bu zaman işarə əvəzliyi kimi çıxış edir və cümlədə təyin olur. Bu zaman isə virgül qoyulmur. Deməli, düzgün variant B variantıdır. 8-ci sual, hansı cümlədə o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? Gördüyümüz kimi, A variantında o əvəzliyindən sonra kömək nitqisəsi gəlir, deməli, virgül qoyulmamalıdır. B variantında yenə də o əvəzliyindən sonra kömək nitqisəsi həm də gəlir, ona görə də biz virgül qoymuruq. O universitetdə oxuyuram. Hansı universitetdə? O universitetdə. Burada isə yalnız işarə məqsədi ilə işlənilir, virgül qoyulmur. O binanın qarşısında dayanıb məni gözləyirdi. Gözləyirdi, nə idi? Gözləyirdi. Kim gözləyirdi? O gözləyirdi. Əgər biz bunu şəxs kimi düşünsək, bu zaman virgül qoyacağıq. Və ya da ki, o binanın qarşısında dayanıb məni gözləyirdi. Yəni, hər hansı bir binaya işarə edərək göstərir ki, yəni o binanın qarşısında durdu və məni gözlədi. Bu zaman isə işarə əvəzliyi olur və təyin rolunda çıxış edir. Düzgün cavabımız D variantı. 9-cu sual, hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmamalıdır? O, həmişə sadə adamlarla görüşməyi sevərdi. Burada düzgündür. B variantı isə yanlış olacaq. Çünki yenə o gələcək, vəziyyət düzələcək. O əvəzlindən sonra fail gəldiyi üçün virgül qoyulmamalıdır. 10-cu sual. Hansı birində virgül düzgün qoyulmamışdır? Bu, xeyirxah insandır. Burada düzgündür qoyuluşu. Çünki özündən sonra, bu əvəzlindən sonra sifət gəlib. Bu, müəllimin kitabıdır. Burada da virgülün qoyuluşu düzgündür. C variantında isə düzgün qoyulmuyub. Çünki o gəlməyəcək. Burada o əvəzliyindən sonra fail gəldiyi üçün virgül qoyulmamalıdır. 11-ci sual. Cümlələrdən hansında o əvəzliyindən sonra virgül qoyula bilər? A variantı. Qaytarsan o sözləri. Hansı sözlər? O sözləri. Burada virgül qoyulmamalıdır. B variantında o əvəzliyindən sonra da kömək nitqisəsi gəlib, ona görə də virgül qoyulmamalıdır. O unutdu elə bil. Burada da o əvəzliyindən sonra fail, unutdu feili gəldiyi üçün virgül qoyulmamalıdır. O gün, bugün, biraz əvvələ dediyim kimi birlikdə olur və bunlar işarə məqsədi ilə
istifadə olunur bu zaman. Y variantı isə düzgün cavabdır. Çünki o əvəzliyindən sonra virgül qoyula bilər. O, meşədə tufan yıxmış qoca bir palıd ağacının üstündə oturub oxuyurdu. Oxuyurdu, nə edirdi? Oxuyurdu. Kim oxuyurdu? O oxuyurdu. Bunu şəxs kimi düşünərək biz mübtədə rolunda düşünsək, mübtədə roluna çıxış edəcək və bu zaman virgül qoya bilərik. Əgər desək ki, o meşədə, hansı meşədə yıxılmış qoca bir palıd ağacının üzərində oturmuşdu. Bu zaman hər hansı bir meşəni işarə edərək göstərirəmsə o meşədə və ya bu meşədə, bu zaman isə işarə əvəzliyi olur və təyin vəzifəsində çıxış edir. 12-ci sual, hansı cümlədə bu əvəzliyindən sonra virgül qoyula bilər? A variantı yanlışdır, çünki özündən sonra kömək nüksəsi gəlir, virgül qoyulmamalıdır. B variantı, yenə də bu əvəzindən sonra artıq sözü kümmətin hissəsi olduğu üçün virgül qoyulmamalıdır. C variantını saxlayıram. D variantına baxaq. Bu dünya, hansı dünya? Bu dünya burada işarə məqsədi ilə istifadə olunur və virgül qoyulmamalıdır. Mən bu yoldan, hansı yoldan dönən deyiləm, bu yoldan burada da işarə məqsədi ilə işlənilib. Lakin bu, böyük istiqlal peyğəmbərinin son vida sözləri idi. Nə? Bu. Burada isə virgül qoyulmalıdır, yəni qoyula bilər. Çünki biz bunu şəxs, yəni mübtədə kimi düşünsək, nə bu? Şəxs kimi düşünə bilmərik, yəni ki, burada mübtədə kimi düşünsək, bu zaman olacaq, deməli, virgül qoyula biləcək. 13-cü, hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmamalıdır? A variantına baxırıq. Elə bizim düzgün cavabımız A-dır. Çünki bugün o getməlidir. Getməlidir sözü fail olduğu üçün o əvəzindən sonra virgül qoyulmamalıdır. 14-cü sual. Hansı durğu işarəsinin səhv işləndiyi cümlələri müəyyənləşdirin? Gülçin, dərslərini hazırla. Burada düzgün qoyulu virgül, çünki biz xitab işlətdiyimiz zaman, xitab edərkən xitablardan sonra virgül qoyulur. Yəni, birinci cümlə düzgündür. O, getmir. Burada yanlışdır virgülün qoyuluşu. Çünki əgər o bu əvəzindən sonra fail gələrsə, bu zaman virgül qoyulmamalıdır. İkinci variantımız ilk yanlışımızdır. Bu, mənim kitabımdır. Biraz əvvəldə qeyd etdiyim kimi, o bu əvəzliklərindən sonra əgər əvəzlik gəlirsə, bu zaman virgül qoyulmamalıdır. Burada da bu əvəzliyindən sonra mənim əvəzliyi gəldiyi üçün virgül qoyulmamalıdır. O, nə dinir, nə danışırdı. Burada da virgülün qoyuluşu yanlışdır, çünki özündən sonra kömək nüksələri gəlib. 3, 2, 3, 4. Yəni, Y variantında virgüllərin qoyuluşu yanlışdır. O əvəzliyindən sonra qoyulmuş virgül işarəsi hansı cümlədə doğrudur? O şagird hamının sevimlisidir. Hamının sevimlisidir. Kim şagird? Hansı şagird? O şagird. Burada yanlışdır. Çünki işarə məqsədlə işlədilir və virgül qoyulmamalıdır. B. O ağacları məktəblər əkmişlər. Hansı ağacları? O ağacları. Burada da yanlışdır. O məktəb yarışda qalib gəldi. Hansı məktəb? O məktəb. Burada da işarə məqsədi ilə işlədilir, virgül qoyulmamalıdır. O, ağaclara qulluq etməyi çox sevir. Burada isə kim ağaclara qulluq etməyi çox sevir? O, yəni burada şəxs əvəzliyi kimi işlənib və mübtədə rolunda çıxış edir. Hansı nümunələrdə mübtədə vəzifəsində işlənən o bu əvəzliklərindən sonra virgül səhv qoyulmuşdur. O, həmişə sərgəli geyinir. Burada düzgün qoyulub. Bu, əlbəttə yadda qalan hadisədir. Burada da virgülün qoyuluşu düzgündür, çünki modal söz gəlib. Bu, yazıcının təzə kitabıdır. Burada da düzgündür. O, suvakçıdır. Burada da düzgündür. Bəzən yanlışlıqla xəbərin yanında gəldiyi zaman düşünürük ki, virgül qoymamalıyıq, lakin diqqətlə baxsaq görərik ki, bu ismi xəbərdir, suvakçıdır. Ona görə də burada virgülün qoyuluşu düzgündür. O gülürdü.
Burada isə yanlışdır, çünki özündən sonra feil gəlib, bu ancaq mənə inanır. Burada isə kömək nitqisəsi gəldiyi üçün virgülün qoyuluşu yanlışdır, variantımız B variantı. 17-ci sual, hansı, üzr istəyirəm, bu əvəzliyindən sonra qoyulmuş virgül işarəsi hansı cümlədə düzgündür? Bu gecə qorxulu bir yuxu gördüm. Burada qoyulmuş virgül yanlışdır. Bu da mənim gözümüzdə, burada da qoyuluş yanlışdır, çünki kömək nitqisəsi gəlib. Bu dünya doğrudan da bir bilməcədir. Hansı dünya? Bu dünya. Burada da qoyuluşu yanlışdır, çünki işarə məqsədi ilə işlədilir. Bu, oxumalı, siz də qulaq asmalısınız. Burada da virgülün qoyuluşu yanlışdır, çünki özündən sonra feil gəlib, yəni bu əvəzliyindən sonra. Y variantı, yox, yox. Bu borcumdur, borcumdur mənim. Biraz əvvəl dediyim kimi, burada borcumdur sözü isim xəbərdir. Ona görə də bu əvəzliyindən sonra qoyulan virgül doğrudur. 18-ci sual. O, əlbəttə gələcək cümləsində o əvəzliyindən sonra nə üçün virgül qoyulmuşdur? Bildiyimiz kimi, əlbəttə sözü modal söz olduğu üçün onun hər iki tərəfində virgül qoyulur. Yəni, düzgün cavabımız C variantı. Özündən sonra gələn söz modal söz olduğu üçün. 19. O əvəzliyindən sonra qoyulmuş virgül işarəsi hansı cümlədə doğru deyil? Bəli, görürük ki, burada A variantı doğru deyil. Çünki o gələcək. O əvəzliyindən sonra feil gəlib və virgül qoyulmamalıdır. 20-ci sual. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyula da bilər? Daha doğrusu, virgül qoyula da bilər. Deməli, o işləmir, oxuyur. Burada qoyulmamalıdır, çünki özündən sonra feil gəlib. O da bizim günümüzdədir. Burada kömək nitqisəsi gəldiyi üçün qoyulmamalıdır. O işi xoşlamırdı. Xoşlamırdı nəyə dedi? Xoşlamırdı. Kim xoşlamırdı? O xoşlamırdı. Əgər biz şəxs kimi düşünsək, şəxs əvəzliyi kimi bu zaman mübtəda rola çıxış edəcək və virgül qoyula biləcək. Kim xoşlamırdı? O xoşlamırdı. 21-ci sual. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmalıdır? O, heyrət və çaşqınlıqla üzümə baxdı. Burada düzgün cavab elə A variantıdır. Baxdı nə idi? Baxdı. Kim baxdı? O baxdı. Burada şəxs əvəzliyidir və mübtədə rolunda çıxış edir. Hansı cümlədə bu əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? Bu, hüquqi dövlətin bizə bəxş etdiyi hüquq imiş. Bilmədik. Burada nə bu? Deməli, əgər mübtədə kimi çıxış etsə, virgül qoyula bilər. Və yaxud da ki, bu hüquqi dövlətin, hansı hüquqi dövlətin? Burada isə, yəni bu cür ifadə etdiyimiz zaman, tələffüz etdiyimiz zaman, burada İşarə məqsədi ilə işlədir. Bu hüquqi dövlətin hansı? Bu. Yəni, düzgün cavab A variantdır. Virgül qoyula da bilər, qoyulmaya da bilər. 23-cü sual. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmalıdır? O sonsuz səbrinin kasasıyam mən. Hansı? O. O ayaq dəyməyən yaşıl gədikdə. Hər yolcu özünə özü yol açır. Hansı ayaq dəyməyən yaşıl gədikdə? O işarə məqsədilə işlədilir və virgül qoyulmamalıdır. O sərtliklə bu incəlik bir muğamda yanaşılır. Burada da işarə məqsədilə işlədilir və virgül qoyulmamalıdır. O xalqın üsyan deyən səsidir. Kim o? Burada isə virgül qoyulmalıdır. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmalıdır? O hasarı aşmaq olmaz. Hansı hasarı? O hasarı. İşarə məqsədilə işlədilir, virgül qoyulmur. B variantı. O kağızı oxuyan Səməd dərhal köməkçisini çağırdı. Burada da virgül qoyulmur, işarə məqsədilə işlədilib. C variantı. O ağıllı, bilikli və vətənini ürəkdən sevən bir insandır. Kim o? Burada isə mübtədə rolunda çıxış edir. 25-ci sual. Hansı nümunədə o əvəzliyindən sonra virgül qoyulmamalıdır? O, bacısının
5 yaş böyük idi. Burada virgülün qoyuluşu düzgündür. O həsrətlə baxdı körpəyə. Burada da virgülün qoyuluşu düzgündür. O qızın acıqlı olduğunu əvvəlcədən sezmişdir. Burada da doğrudur. O qara damda dünyaya gəlmiş. Hansı o burada işarə məqsədilə işlədilib və virgül qoyulmamalıdır. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyulmamalıdır? O xainin dişlərini sındırmadın mı? Hansı xainin? O xainin. Burada virgül qoyulmamalıdır, çünki işarə məqsədilə işlədilir. 27-ci sual. Hansı nümunədə o əvəzliyindən sonra virgül qoyulmamalıdır? O qaçır dar döngələrdə bildiyimiz kimi fel gələrsə, bu zaman virgül qoyulmur. 28-ci sual. Hansı cümlələrdə o bu əvəzliklərindən sonra durğu işarələri düzgün qoyulmamışdır? Bu, ömür kitabımdır. Burada virgülün qoyuluşu düzgündür. O yerlərin meşələri çox səfaldır. Hansı yerlərin? O yerlərin. Burada işarə məqsədilə işlədilib. Yanlışdır virgülün qoyuluşu. Hələ o günləri xeyli xatırlayacaqsan. Hansı günlər? O günləri. Burada işarə məqsədilə işlədilib. Yəni, virgülün qoyuluşu yanlışdır. Demə, o dostumdur, bu düşmənimdir. Burada da virgülün qoyuluşu doğrudur. Çünki dostumdur sözü ismi xəbərlidir. Bu müəllim 4-cü kursda mühazirə oxuyacaqdır. Hansı müəllim? Bu müəllim. Burada isə işarə məqsədlə işlədi və virgül qoyulmamalıdır. Düzgün cavab 2, 3, 5. Yəni, C variantı. Yəni, bu variantlarda virgülün qoyuluşu yanlışdır. 29-cu sual. Nümunələrdən birində virgül düzgün qoyulmamışdır. Anam cümə günü samavar odlayar, ocaq qalardı. Burada virgülün qoyuluşu düzgündür, çünki sadalama intonasiyası var. B variantı. O, hörmətlə axsaqqallara salam verdi. Burada da düzgündür. C variantı. Yaxşı biri Bəkirdir. Bəs biri kimdir? Burada da virgülün qoyuluşu düzgündür. O, yəqin ki, qardaşının yolunu gözləyirdi. Burada da virgülün qoyuluşu düzgündür, çünki yəqin ki, sözü modal sözdür. Y variantında isə virgülün qoyuluşu yanlışdır, çünki o əvəzliyindən sonra mənə əvəzliyi gəldiyi üçün virgül qoyulmamalıdır. 30-cu sual. Hansı cümlədə virgül düzgün qoyulmamışdır? Bu, dostumun bağışladığı kitabdır. Burada düzgündür. Hə, dayıoğlu, işlər necədir? Burada da virgülün qoyuluşu düzgündür, çünki dayıoğlu xitabdır və hər iki tərəfində virgülün qoyuluşu doğrudur. Bu dəfə o doğrudan da qalxmadı. Burada da virgülün qoyuluşu düzgündür, çünki doğrudan da sözü modal sözdür və modal sözün hər iki tərəfində virgül qoyulur. O qadın sizin yoldaşınız deyilmi? Hansı qadın? O qadın. Burada isə işarə məqsədi ilə işlədilir və virgül qoyulmamalıdır. Hansı nümunədə o əvəzliyindən sonra virgül qoyula da bilər, virgül qoyulmaya da bilər. Yəni, virgülün qoyulub-qoyulmaması onun mübtədə və ya təyin rolunda çıxış etməsindən asılıdır. O bağa gedirdi. Gedirdi, nəyə deyil, gedirdi? Kim o? Əgər biz belə düşünsək, burada o olacaq, şəxs əvəzli və mübtədə rolunda çıxış edəcək və virgül qoyulacaq. O bağa gedirdi. Yəni, hər hansı bir bağa göstərək deyirəm, o bağa gedirdi. Hansı bağa? O bağa gedirdi. Burada həm qoyula da bilər, qoyulmaya da bilər. 32-ci sual. Hansı nümunədə bu əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? Bugün istidir. Burada virgül qoyulmayacaq. Düzgün cavab B variantdır. Bu yazını bəyəndi. Bəyəndi nə idi? Bəyəndi. Kim bu? Burada virgül qoyulmalıdır. Bu yazını bəyəndi. Hansı yazını? Bu yazını. Burada işarə məqsədilə əgər işlədirəmsə, virgül qoyulmur. Yəni, həm qoyula bilər, həm qoyulmaya. 33-cü sual. Hansı cümlədə virgül düzgün qoyulmuşdur? Nailə o gedən getdi, qayıtmadı. Burada yanlışdır, çünki özündən sonra feil gəlib. O kitab oxuyurdu. Burada isə virgülün qoyuluşu düzgündür. Çünki şəxs əvəzliyidir və mübtədə rolunda çıxış edib. Cümlələrdən birində o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər. Mən çağırdım,
o eşitmədir. Burada qoyulmamalıdır, çünki özündən sonra fail gəlir. Düzgün cavab B variantıdır. O, dərnəyin üzvüdür. Dərnəyin üzvüdür. Kim? O. Bu zaman, əgər biz düşünsək, şəxs kimi çıxış edir, mübtədə rolunda çıxış edir və virgül qoyulur. O dərnəyin üzvüdür. Hansı dərnəyin üzvüdür? O dərnəyin, yəni işarə edərək göstərirəmsə, deməli bu işarə əvəzliyidir və təyin rolunda çıxış edir. Bu zaman isə virgül qoyulmur. Yəni mübtədə və təyin olmasından asılı olaraq virgül qoyula da bilər, qoyulmaya da bilər. 35-ci sual. Cümlələrin birində o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər. O əsərlər bizim üçün çox qiymətlidir. Hansı əsərlər? O əsərlər. Düzgün deyil, yəni burada qoyulmamalıdır. Bir ayda o necə də qaralmış və kökəlmişdir. Burada da virgül qoyulmur. C variant. O durandan sonra hara isə tələsir. Burada mütləq rolunda çıxış etsə də virgül qoyulmur, çünki özündən sonra fail gəlib. D variant. O buradakı uşaqların hamısından böyükdür. D variantında virgül mütləq qoyulmalıdır. Çünki burada şəxs əvəzliyi kimi çıxış edir, lakin bizdə deyir ki, qoyula da bilər, qoyulmaya da bilər. O, buradakı uşaqların hamısından böyükdür. Kim o? Yəni, burada ancaq şəxs əvəzliyi kimi çıxış edir və virgül qoyulacaq. Lakin bizim axtardığımız cavab isə həm qoyulsun, həm qoyulmasın. Y variantı, o kitabı vərəqlədi. Vərəqlədi nə idi? Vərəqlədi. Kim o? Burada şəxs əvəzliyi olur. O kitabı vərəqlədi. Hansı kitabı? O kitabı. Yəni, hər hansı bir kitaba işarə edirik, o kitabı və ya bu kitabı deyirəmsə, deməli, burada o əvəzliyi işarə məqsədində işlədilir. Yəni, Y variantında həm virgül qoyula bilər, həm də qoyulmaya bilər. 36-cı sual. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? O, bu qaçışıyla özündən qaçır. Burada əvəzlik gəldiyi üçün virgül qoyulmur. O, yenə də yem gətirmək üçün yuvasından aralandı. Burada isə mütləq virgül qoyulmalıdır. Çünki burada ancaq şəxs əvəzliyi kimi düşünməliyik. Aralandı nə idi? Aralandı kim o? O, deyəsən, bizi başa düşmədi. Burada isə mütləq qoyulacaq, çünki özündən sonra gələn modal sözdür. O, bunu yaxşı bilirdi. Burada isə o əvəzliyindən sonra bunu əvəzliyi gəldiyi üçün virgül qoyulmur. O, nağılı çox maraqla danışırdı. Danışırdı nə idi? Danışırdı kim o? Yəni, hər hansı bir şəxs o. Burada şəxs əvəzliyi olacaq, virgül qoyula bilər. Əgər desək ki, o nağılı və ya da bu nağılı maraqla danışırdı. Burada isə əgər hər hansı bir nağla işarə edirəmsə, bu zaman isə təyin olur, yəni işarə məqsədində işlənilir və virgül qoyulmur. 37-ci sual. Hansı cümlədə o əvəzliyindən sonra virgül qoyula da bilər, qoyulmaya da bilər? O, binanın qabağında dayandı. Düzgün variantımız A variantı. Dayandı nə etdi? Dayandı kim? O. Yəni, şəxs, yəni hər hansı bir şəxs o dayandı. Bu zaman virgül mütləq qoyulmalıdır. Əgər desək ki, o binanın qabağında dayandı, yəni əlimdə göstərirəm, deyirəm, məsələn, o qarşıdakı o binanın qarşısında dayandı, bu zaman isə təyin vəzifəsinə çıxış edir, işarə əvəzliyi olur və virgül qoyulmur. 38-ci sual, hansı nümunədə o əvəzliyindən sonra virgül işarəsindən istifadə qaydası düzgündür? O şam tək yanır. Burada virgül qoyulmamalıdır. Yəni, burada işarə məqsədlə işlədilir. O şam da tək yanır. Burada da virgülün qoyuluşu yanlışdır. Çünki burada da işarə məqsədlə istifadə olunub. O şam tək yanır. Burada isə virgülün qoyuluşu doğrudur. Yanır nəyidir? Yanır kim? O. Necə yanır, nə tərzdə yanır? Şam tək yanır, şam kimi yanır. Burada isə hər hansı bir insanın, şəxsin şam kimi yanmağını düşünə bilərik. Yəni, Y variantı düzgündür. Dördüncü ona görə yanlışdır ki, özündən sonra köməkdən xüsusiyyəsi gəlir. 39-cu sual, hansı cümlədə o əvəzliyindən sonra virgül ola da bilər, olmaya da bilər? O bizimlə meşəyə getmişdir. Burada olmamalıdır, çünki əvəzlik gəlib.
O söhbətə çox həvəslə başladı. Başladı nə etdi? Başladı. Kim? O. Bu zaman şəxs olur. Yəni o insan, yəni Əhməd məsəl üçün söhbətə həvəslə başladı. Yəni burada şəxs kimi düşünürük, virgül qoya bilərik və ya deyirəm ki, o söhbətə, bu söhbətə, yəni hər hansı bir söhbəti işarə edərək deyirəm ki, yəni o söhbətə maraqla başladı. B variantında həm qoyula bilər, həm də qoyulmaya bilər. 40-cı sual hansı nümunədəki o əvəzliyini həm şəxs, həm də işarə əvəzliyi kimi düşünmək olar. Yəni bu da eyniliklə 39-cu sual kimidir. Yəni əgər şəxs əvəzliyi kimi düşünsək, virgül olacaq. İşarə əvəzliyi kimi düşünsək, virgül olmayacaq. O adamla illərdir ki, dostluq edirəm. Hansı adamla? O adamla. Burada virgül qoyulmur. O heç kimlə məsləhətləşmədən getmişdir. Burada heç kim əvəzlikdir. Ona görə də virgül qoyulmur. O, məktəbdə hamının sevimlisi idi. Hamının sevimlisi idi. Kim? O. Burada şəxs, yəni məsələn, Əhməd məktəbdə hamının sevimlisi idi. Yəni, burada şəxsi düşünürük. Kim? Hamının sevimlisi idi. O. Virgül bu zaman qoyuruq. Və ya ki, o məktəbdə, yəni məsələn, hər hansı bir məktəbi bildirib, göstərib, işarə edib, yəni o məktəbdə hamının sevimlisi ol. Hansı məktəbdə? O məktəbdə. Yəni, C variantını həm şəxs, həm də işarə əvəzliyi kimi düşünmək olar. 41-ci sual, hansı cümlədə o bu əvəzliyindən sonra virgülün qoyulmasında səhv var? Bu, incə çəkdiyim rəsimlərdən biridir. Burada virgülün qoyuluşu düzgündür. B variant, o 11-ci sinifi bu il qurtaracaq. Bu da düzgündür. O, üç bacıdan böyüdür. Burada da virgülün qoyuluşu düzgündür. D variant, o, həqiqətən də bilikli şagirddir. Burada da virgülün qoyuluşu düzgündür, çünki modal söz gəlib. Bu ailənin mehribanlığı başqalarına da nümunədir. Hansı ailənin mehribanlığı? Bu ailənin mehribanlığı. Yəni, mən hər hansı bir ailəni işarə edərək o ailənin mehribanlığından danışıram və bu zamanda bu işarə məqsədilə işlədilir və təyin olur. Bu zaman virgül qoyulmur. 42-ci sual. Hansı cümlədə mütləq vəzifəsində işlənən o əvəzindən sonra virgül qoyula bilər? A variantı. O çayı keçmək üçün yaxınlıqdakı qayıqdan istifadə etdim. Hansı qayıqdan? Hansı çayı keçmək üçün? O çayı. Yəni ki, burada o işarə məqsədilə işlədilib, virgül qoyulmur. O ancaq sənə inanır. Burada kömək nitqisəsi gəldiyi üçün virgül qoyulmur. O gəlib çatanda hava qaralmışdı. Burada o əvəzindən sonra feil gəlib qoyulmur. O uşaqlara söz verdimi heç bir zaman unutmaz. Kim? Kim unutmaz? Kim söz verdimi unutmaz? O burada, yəni məsələn Əhməd uşaqlara söz verdimi heç bir zaman unutmaz. O uşaqlara söz verdimi heç bir zaman unutmaz. Bu zaman şəxs əvəzliyi olur və mütləq rolda çıxış edir və virgül qoyulur. Və yaxud da o uşaqlara söz verdimi, yəni hər hansı uşaq qrupunu göstərirəm, deyirəm ki, o uşaqlara söz verdimi, bunu o heç bir zaman bunu unutmaz. Bu zaman isə təyin rolunda çıxış edir, işarə əvəzliyi olur və virgül qoyulmur. Düzgün cavabımız D variantıdır. Yəni həm qoyula bilər, yəni əgər şəxs əvəzliyi kimi düşünsək qoyulacaq, işarə əvəzliyi kimi düşünsək qoyulmayacaq. 43-cü sual, hansı cümlədə mübtədə vəzifəsində işlənən bu əvəzliyindən sonra virgül qoyulmalıdır? Bu kəndin axşamları həmişə sənin olur. Hansı kəndin? Bu kəndin. Burada qoyulmamalıdır. Bu, yalnız qonaqlar üçün hazırlanır. Burada kömək nitqisəsi gəlib qoyulmur. Bu, indi çox yaxşı tikir. Burada isə virgül qoyulmalıdır. Bu, indi çox yaxşı tikir. Bu, sənin üçün aldığım kitabdır. Burada əvəzlik gəldiyi üçün qoyulmur. Bu tələbənin sözləri mən düşündürür. Hansı tələbənin? Bu tələbənin sözləri. Yəni, C variantı isə indi, sonra bu zərf olduğu üçün virgülün qoyuluşu düzgündür. 44-cü sual, cümlələrin birində o əvəzliyindən sonra virgül qoyula da bilir. O, ən yaxın dostumdur. Burada ən kömək nitqisəsidir, virgül qoyulmur. B variantında da kömək nitqisəsi gəlir, virgül qoyulmur. O,
təbii ki, bunu bilirdi. Burada da virgül qoyulmamalıdır. Çünki modal sözdür. O günləri solmaz tez xatırlar hansı günləri burada işarə məqsədilə işlədilir, virgül qoyulmur. O, meşəyə doğru qaçırdı. Qaçırdı, nəyə dedi qaçırdı? Kim? O. Yəni, məsələn, Əhməd meşəyə doğru qaçırdı. Yəni, o meşəyə doğru qaçırdı. Burada şəxs əvəzliyi kimi götürə bilərik və bu zaman virgül qoyulacaq. O meşəyə doğru qaçırdı. Yəni, hər hansı bir meşəni işarə edərək deyirəm ki, o meşəyə və da bu meşəyə, hansı meşəyə, o meşəyə, bu meşəyə, bu zaman isə olacaq. İşarə əvəzliyi və təyin onda çıxış edəcək, virgül qoyulmayacaq. Durğu işarəsinin səhv işləndiyi cümlələri müəyyən edin. Bu, əvvəlki sədirdir. La, dilənçi kökündədir. Burada virgülün işlənməsi doğrudur. Bu zalım fələk onların başına nə gətirdi? Hansı zalım fələk? Bu zalım fələk deməli, burada virgül qoyulmalıdır, çünki işarə məqsədli işlədilib. Bu dildədir yüz abidə, min abidə. Hansı dildədir? Bu dildədir. Burada işarə məqsədi ilə işlədilib, təyin onda çıxış edir. Bu, axı nə müsibətdir bizim başımıza gəldi. Burada bu əvəzliyindən sonra axı köməkli hissəsi gəlib, ona görə də bu əvəzliyindən sonra virgül qoyulmamalıdır. Yəni, 2, 3, 4-də virgülün qoyuluşu yanlışdır. Lakin 5-ci də düzgündür, çünki modal söz gəlib. 46. Durğu işarəsinin səhv işləndiyi misraları müəyyən edin. Dəxi kim qaldı Xudaya bu vilayətdə? Mənə hansı vilayətdə? Bu vilayətdə. Burada işarə məqsədi ilə işlədilir və virgül qoyulmamalıdır. Yəni, virgül yanlış qoyulub. O, həsrətlə baxdı körpəyə. Kim? O baxdı. Burada, deməli, virgülün qoyuluşu düzgündür. Çəkdi o yerlərə çəmən çay məni. Burada hansı yerlərə? O yerlərə. İşarə məqsədilə işlədi. Virgül qoyulmamalıdır. Dördüncü cümlə düzgündür. O torpaq istədi səndən bir qarış. Burada virgülün qoyuluşu düzgündür. Beşinci, ovcu insaf elə keçmə bu düzdən. Hansı düzdən? Bu düzdən. Burada isə işarə əvəzliyi rolunda çıxış edib, yəni işarə məqsədi ilə istifadə olunub, yəni təyin rolunda çıxış edib. Ona görə də virgülün qoyuluşu düzgün deyil. Deməli, bir daha xatırlayaq. O əvəzliyi həm şəxs əvəzliyi, həm də işarə əvəzliyi rolunda çıxış edə bilir. Şəxs əvəzliyi kimi çıxış edərsə, mübtədə və tamamlıq olacaq. Əgər işarə əvəzliyi kimi çıxış edərsə, bu zaman təyin rolunda çıxış edəcək. Bacardığım qədər o bu əvəzliklərin də virgülün qoyulmasını izah etməyə çalışdım. Diqqətinizə görə təşəkkür edirəm.